Avropada feodal dağınıqlığı dövrü 9-11-ci əsrləri əhatə edir. 843-cü ildə Frank imperiyası Verdun müqaviləsinə görə üç krallığa bölündü: Fransa, Almaniya, İtaliya. Bu krallıqların hər biri feodal mülklərinə, iri feodal mülkləri isə saysız-hesabsız xırda feodallıqlara parçalandı. Hər bir feodal müstəqil idi. Feodal əhali edən verici toplayır. Öz təbəələrini mühakimə edirdi. Beləliklə Qərbi Avropada 9-11-ci əsrləri əhatə edən feodal dağınıqlığı dövrü başlamış oldu. Hər bir iri feodal ona xidmət edən xırda və orta feodallara torpaq verirdi. Bununla da onu öz vasalına çevirir, yəni aslılığına salırdı. Bu sistem feodal nərdivanı adlanırdı. Krallar feodal nərdivanından təbəələri itayətdə saxlamaq üçün istifadə edirdilər. Feodal nərdivanında başda kral, kraldan sonra hersoqlar və qraflar, sonra baronlar və ən axırda isə cəngavərlər gəlirdi. Feodal dağınıqlığı dövründə Fransa dövləti Karolinklər sülaləsinin dövründə iri feodal mülklərinə bölünmüşdü Fransa ərazisi. 10-cu əsrin sonlarında hakimiyyətə yeni sülalənin nümayəndəsi Hugo Kapet gəldi və Kapetiklər sülaləsinin hakimiyyəti başladı. Onun hakimiyyətə gəlməsindən sonra Paris Fransa krallığının daimi paytaxtı oldu. 12-ci əsrin əvvəllərinə kimi kralların hakimiyyəti yalnız Parislə Orleyan arasındakı ərazini əhatə etmişdir. İri feodalar tam müstəqil idilər. Fransada klassik feodal dövləti olmuşdur. 9-11-ci əsrlərdə feodal münasibətlərinin formalaşması Fransa da başa çatdı. Ölkə indiki Fransa adını aldı. Almaniya. Almaniyada feodal münasibətlərinin formalaşması prosesi Alman tayfalarının daxili inkişafının təkamülü yolu ilə baş verirdi. Frank dövləti süqut etdikdən sonra Almaniya vilayətləri vahid dövlətdə birləşdi. Macarların yürüüşləri beş alman herstokluğunun vahid krallıq halında birləşməsinə zəmin yaratmış oldu. Almaniyada feodal münasibətləri sürətlə inkişaf edirdi. Bu ayrı-ayrı feodal­ların güclənməsinə və vahid dövlətin parçalanmasına səbəb olurdu. 1-ci Henrik 919-cu ildə hakimiyyətə gəlmişdir. Daxili müharibələrə son qoymaqla ölkədə sabitliyə nail oldu. 1-ci oddur. Yerli feodal ayanları ilə mübarizədə çətin vəziyyətə düşmüş Papa'nın çağırışı ilə Romaya gəldi. 962-ci ildə Romada, Romada imperator elan olundu və dövlət Müqəddəs Roma İmperiyası adlandı. Feodal dağınıqlığı dövründə İtaliya krallığı İtaliyada siyasi pərakəndəli hökm sürməkdə idi. Macarlar, ərəblər, almanlar İtaliyaya tez-tez basqınlar etmiş, onun ayrı-ayrı ərazilərini zəbt etmişdilər. Frank işğalları ölkənin şimal və mərkəzi hissəsində feodal münasibətlərinin yaranmasını xeyli sürətləndirmişdir. 9-cu əsrdə ölkənin şimal və mərkəzi hissəsində Feodal münasibətlərinin formalaşması başa çatmışdır. 10-cu əsrin sonlarında Cənubi İtaliyada feodal münasibətlərinin formalaşması başa çatdı. İtaliya Müqəddəs Roma imperiyasının tərkibində idi. Roma papası ilə Almaniya kralı arasında İtaliyaya hakim olmaq uğrunda mübarizə gedirdi. Digər Avropa ölkələrinə nisbətən İtaliyada ticarət və sənətkarlığ mərkəzləri olan iri şəhərlər daha tez meydana gəlmişdir. Bu dövrdə şəhərlərin çoxu özünü idarə hüququ almışdır. Genua, Pisa, Venesiya müstəqil respublikalara çevrilmişdirlər bu dövrdə. İngiltərə 829-cu ildə kral Ekbert bütün anglo-sax Sakson qohumluqlarını öz hakimiyyəti altında vahid erkən feodal dövlə... dövlətində birləşdirdi. Dövlətin yaranmasından həm feodallar, həm də sadə əhali maraqlı idi. 8-ci əsrin sonlarından etibarən İngiltərə Normanların baskınlarına qarşı mübarizə aparmışdır. 10-cu əsrin 2-ci yarısında Normanların ölkədən qovulması başa çatdı. 11-ci əsrin ortalarında İngiltərədə feodal münasibətləri təşəkkül tapsa da, azad icmalar bir çox yerlərdə qalmaqda idi. 9-11-ci əsrlər şimali Avropanın tarixində Vikinglər dövləti dövrü adlandırılır. Avropanın qərbində Normanlar, şimal adamları, Bizans və Rusiyada isə Variyaklar anda sadiq adam adlandırılırdı. Vikinglər dövründə Skandinaviya tayfalarının geniş miqyasda yörüşləri təşkil edilir, yeni ərazilər kəşf olunur və məskunlaşırdı. Beynəlxalq ticarət inkişaf edirdi. 11-ci əsrin əvvəllərində Norveç vikinqləri şimali Amerika sahillərinə getmiş və burada məskən salmışdırlar. Qərbi Avropa feodal dağınıqlığı dövrü haqqında bu qədər.